shu g'oya uchun tirishish kerak. Bizningki shu g'oyamiz uchun tirishimizning o'zi bizningki bir g'ayrat qilganimiz deb o'ylayman. Chunki biz yeb ichib yashasaqlam bizningki u undoq yashasaq biz hayvonlardan hech qanaqa farqimiz qolmaydi. Bizningki shularning farqlanishimiz bizning g'oyamizning bo'lganligi deb o'ylayman. Bizning shu masiyasdan men o'zim aytsam shu g'oyam uchun mana 10 yil jafo tortdim, 10 yilni yaqabal qo'yatmay tirishdim. Shu g'oyamga yetish uchun tirishishimning o'zi faqat o'zimning orzusi uchun emas, balki shu jamiyatimizda nurg'un turmush bizimlar bo'lamiz, yoki har qanday jihatda tushkunlashib ketgan, ideyasi chirilishib ketgan, faqat yesam, ichsam kunim o'tsa bo'ldilar, shundoq yozsam bo'ldi-ku deydiganlarning o'rniga oshlan shundoq ishlardan o'rganish orqali o'shalarningki turmushga nisbatan go'zal ko'z qarashi bo'lishini, to'g'ri ideya bilan qarashini, shularningmi o'zlik orzular bo'lishlarning shu orzularga yetish uchun tirishishini, turmushga nisbatan, hayotga nisbatan go'zal bir qarashda bo'lsa, mana bu mening tug'anchog'dan bishi qilishimni ahamiyatlari deb o'ylayman. Undan keyin menimi bunidan keyin bolalarim cho'ng bo'ldi, navrlik bo'ldi man. Shu bolalarimgami, navrlarimgami, men shundoq bir g'oyalarda yashagan, shundoq yosh vaqtlarimda men shundoq ishlarni qilgandim. Men aslim shundoq bir ayol bo'lgan sizlarmi, shundoq ishlardan ulg'ayib, shundoq bir yaxshi bir izbosar bo'lishingizni umid qilatdim deb deyalgidek bir ayol kishi bo'lsam, hammani bu mening qilgan ishlarimni ahamiyatli deb o'ylayman. Rahmat. Muyassarada mana sizningki xayollaringizni olib o'tdik. Nurg'un uzoq yillar yo'g'i ko'nglingizni kutgan shu orzuyingiz amalga oshibdi. Buni ko'rib shundoq bir qaysar uyg'ur qizidan biz uni aytdi, xush bo'ldik. Bayd obrin etdi jamiyatimizdagi kishilarni. Endi bundan keyingi hayot musobaqamizda yana qandoq bir arzularımız, texnik çox böyük arzu armanlarınız vardı. Əmli arzu desə, əmli arzu neymiş, arzuyumğa yetdim, bu qayəmgə yetdim. Əmli şunu, ləkin bununla qələ toxtab qəşinə oylaq baxmadım. Əmli əgər bunun ləkin ki, yəni salamətlikim yarı bəysə, şəraitim yarı bəysə, yanılanmış öydəkilərim, yəni ətrafın kişilər yəni hazır qolluğan, göz qarşını özgərdib qolluğu, qollamış o işqi. Oxirmiş əməlgə açdı qayıb. Yəni bunun deyinki qayılarım gə, yəni olam aşınçılı küşk çıxıralısa, mən yəni bunun deyinki jürəşini yəni olam davamlaşdırışını oylayma. Müşün jürəşini davamlaşdırış arqılıq yəni olam müşün cəmiyyətimiz gə, kişiləyə, turmuş göz qarşıda ideyəsədə, toğır yolunu tapanmadqan ayalarımız bu. Buğa qahanım qızlarımızğa endi ulağınki göz qarşını özgərtdəlsəm, yəni ulağa qayatqı bolğan göz qarşını özgərtib aşlanımı gözəl bir arzulara eyi olub yaqılmışsa, yaxşı bir turmuş göz qarşı yetildiriş üçün küç çıxıralsam, axırda aldı bilən mən bir qıçım qılğan ata-anamğa, məni qollab-quvvətləyən qeynatlarımğa, qeyrindaşlarımğa, yoldaşımğa, qulşərlik ayollar birləşimisi Rukiyam birləşimizdəki Rukiyam ədimizin başçılığındakı kubarlıq qadınlığa, Qulçiyərli təşnağını yacın yemək-şimək şirkətiyə, Qulçiyərdəki çolpan soğusarı ilan deyirikdir, Dilşat əpəndimə, andın ürümcə kütüylüşü çıxan barlıq kişiləyə, Çınbılaq doğruğa, Karvan doğruğa, Abidə şirkətiyə, Çempion tətəbə kimdən siyidi şirkətiyə alaydı rəhmətimdən bildirmək rəhmətim. Sizə rəhmət. Bundan keyinki işlərinizin texnimi yaxşı olmasını, bundan keyinki arzularınızın texnimi tez əmələ gəlməsini qulam. Sizlərə bu proqramımızın alayı qolluğunuz bolğan diyarımızdə danlıq təntərbiyə markası buluşunu gözünə nişan qılğan çempion təntərbiyə kiyimlərini azraq qoysunuz bəlkə qəbul qalmasın. Rəhmət.